Media nümayəndələri Ağdamda səfərdədir. Səfər Medianın İnkişaf Agentliyinin təşkilatçılığı ilə həyata keçirilib. 42 nəfərdən ibarət nümayəndə heyəti Ağdamda mina təmizləmə prosesi ilə yaxından tanış oldular. Anamanın nümayəndəsi Ehtiram Cavadov reala müsahibəsi zamanı bildirdi ki, bu ilin əvvəlindən Ağdam rayonu üzrə 3 milyon 600 min kvadrat metrdən çox ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Və bu təmizləmə zamanı bu il 146 ədəd tank əleyhinə, 189 ədəd piyada əleyhinə və 1252 ədəd partlamamış hərbi sursat tərəfimizdən tapılaraq partlatma yoluyla zərərsizləşdirilmişdir. Hal-hazırda əməliyyatlar davam etdirilir. Əsas infrastrukturların keçdiyi əraziləri minalardan təmizlənməsini həyata keçiririk. Ağdam dəmir yol xətti, Ağdam avtomobil yollarının təmizlənməsi tərəfimizdən həyata keçirilir. Qeyd edək ki, Ağdam rayonunda Anamanın 32 nəfərdən ibarət əməliyyat heyəti iştirak edir.